Hər vaxtınız xeyir, mən Leyla Səməndər mayın 25-ni olan hava proqnozunu təqdim edirəm. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən bulutlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi əsəcək, havanın temperaturu gecə 17-22, gündüz 25-30, bəzi yerlərdə 33 dərəcəyə dək isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunun nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Bəzi rayonlarda duman olacaq, şər küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 17-22, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 7-12, gündüz 12-17 dərəcə, bəzi yerlərdə 20-24 dərəcə isti olacaq. Misiya TV-də hava proqnozunu izlədiniz. Hava şəraitindən asılı olmayaraq gününüzün hər zaman xoş keçməsi diləyi ilə sağlıqla qalın.